Mənim günümün sevinci bilirsiniz nədir? Filan futbol komandası filan kəsə qalib gəlib. Sevinir, mən demirəm azarkeşdir. Amma ən qlobal məsələ sənin üçün budur ki, evdə dava edirsən, heç kəs səs salmasın, oturmuşsan orada diqqətlə baxırsan, udur, bayram edirsən. Uduzanda eşitmişəm ki, bəzilərin təcili yardım çağırırlar üstünə ki, bunun komandası uduzub. Ondan sonra bu adam otursun, baxsın, desin, vay, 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 mən kimə? Mənim şadlığıma bax, mənim qəmimə bax. Mən nə zaman sevinirəm, məni filan kəslər tərifləyəndə, sən yaxşı oğlansan. Vay, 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 bir dənə yaxşı oğlan eşitməkdir mənim sevincimin qaynağı. Mən bilirsiniz nəyə sevinməliyəm, nələr hələ sevinməliyəm. Və yaxud da sən pis adamsan. Beş nəfər orada danışdı, mən də düşdüm ruhdan. Vay, vay, mənim qədrimi bilmirlər, əlimin duzu yoxdur, filan. Bunların hamısını təftiş eləyirsən, başlayırsan biraz yuxarıdan baxmağa, həyata da, özvə də. Ona görə də imamlar bizə deyir ki, hər gün özünü hesaba çəkməyən bizdən deyil.